Samuq rayon İnstitut qəsəbə tam orta məktəbinin keçmiş direktoru Gülsəb Ağabasova Elm və Təhsil Nazirliyi yanında məktəbə qədər və ümumi təhsil üzrə dövlət agentliyini məhkəməyə verib. Analoq Asqayna Rifaya istinadən xəbər verir ki, onun iddiası işə bərpa və işsiz qaldığı müddət üçün əmək haqqının ödənilməsi ilə bağlıdır. İddia Nərimanov rayon məhkəməsində baxılacaq. İş hakim Aytən Novruzovanın icraatındadır. Gülsəb Ağabasova bu ilin iyulunda işdən çıxarılıb. Bu son zəng tədbirində şagirdlərlə birgə uğru aləminə həsr olunmuş mahnı səsləndirib. Bununla bağlı görüntülər sosial şəbəkələrdə yayıldıqdan sonra araşdırmalara başlanılıb və Gülsəb Ağabasova işdən çıxarılıb. Bizi dəstək üçün səhifəni bəyənin, kanala abunə olun.